Müxtəlif obrazları canlandırıb uğur qazanan, hər zaman üzərində çalışıb yenilikləri ilə tamaşaçılarını sevindirən xalq artisti Fidan Hacıyeva bu həftə növbəti yeniliklərindən danışdı. Azərbaycanın xalq artisti, operamızın xanım xatun Fidan Hacıyevası media nümayəndələrini başına yığıb yeni işlərinin təqdimatını keçirdi. Bu dəfəki yeni işlərini Hacıyeva tək yox, tələbəsi ilə görəcək. Daha ətraflı Fidan xanımın özündən eşidək. İlk öncə Fidan xanım tələbəsi haqda fikirləri söylədi, onu təqdim etdi. Bu yaxınlarda gözəl bir əsər ifa etdi. Sözləri Leyla Əliyevanın, musiqisi Eldar Həsənovun, Ya xaçı çalavat sibə milyardır az. Bu əsər çox gözəl əsərdir və mənə gəlir ki, bütün bir peşəkar kimi deyə bilərəm ki, bütün tamaşaçılarının ürəklərini artıq fəth edib bu əsər. Onların yeni işinə gəldikdə isə... Bu layihə bizim yeni instrumental ansamblın yaranması ilə bağlı. Deməli, burada həm xalq çalğı alətlərindən, həm də xarici instrumentlərdən orada olacaq. Gözəl bir sintez təşkil edir və biz bu ansamblla həm retro əsərlərimizi, həm xalq mahnılarımızı inşallah insanlara təqdim edəcək. Qeyd edək ki, Fidan Hacıyeva artıq yeni ansambl ilə çalışacaq. Təbii ki, bütün tədbirlərdədir. Artıq bizim özəl bir ansamblımız var. Çox da böyük deyir. 7 nəfər, hə? 7 alətdir. Bəlkə də ola bilər ki, çoxalsın. Ələsgər bəy, Fidan xanımla çalışmaq sizin üçün çətin deyil ki? Fidan xanımla işləmək əksinə çox asandır. Çünki Fidan xanım çox gözəl müəllimədir, çox gözəl sənətkardır və yolu da insana çox yaxın, asan bir yolla başa salır. Komandaya uğurlar diləyib, keçək Fidan Hacıyevanın növbəti işinə. 28 noyabr Opera Balet Teatrında Arşın Mallan operettası olacaq. Mən ilk dəfə Gülçöhrə obrazını yaradacağım. Məşqlər artıq başlayıb, çox maraqlıdır. Yeni bir obrazdır mənim üçün, çətin bir obrazdır. Növbəti obrazı haqda Fidan xanım ürək dolusu danışdı. Komik bir operettadır, çox gözəl bir operettadır. Fidan xanım, maşallah, Arşın Malalan operettasını ilk dəfədə oynamırsınız, elə deyilmi? Çox, 97-ci ildən yaradıram, çox ifa etmişəm və çətindir doğrudan. Bir obrazdan, ikisi də çox bir-birlərini oxşamır. Gülçöhrə obrazı çox romantik, duyğusal bir obrazdır. Aysə ancaq özünə şıltaq bir qızın obrazıdır. Xarici görünüşünüzdən də bəllidir ki, günbəgün məşq prosesləri sizi tam Gülçöhrə obrazına bənzədib. Evdəkilər də deyirlər ki, nəsə səndə bu romantik, belə bir abu-hava var deyirsən də. Fidan xanım, biz də sizi təbrik edirik. İşlərinizə uğurlar arzuluyuruq. Ardı gəlsin.